6-cı məclis. Bizim yaxşılığa çağırıb pislikdən uzaqlaşdırma haqqında araşdırmamız. Alemlərin Rəbbinə, bütün məxluqatı yoxdan yaradan Allah'a həmd olsun. Allahın qulu, elçisi, dostu, seçdiyi, sirrini qoruyan və risalətini təbliğ edən ağamız, peyğəmbərimiz və vəliyimiz Əbülqasım Məhəmməd və onun məsum, pak və pakizə olan ailəsinə salavat və salam olsun daşqala olunmuş şeytandan Allahə pəna aparan tövbə edənlər ibadət edənlər həmd edənlər oruç tutanlar rükə edənlər səcdə edənlər yaxşılığa çağıranlar və pislikdən uzaqlaşdıranlar və Allahın hüdudunu qoruyanlar həqiqi möminlərdir. Möminlərə müjdədir Əvvəlki 5 hissədən ibarət olan müzakirələrdə İmam Hüseyn əleyhissəlamın qiyamında olan əmr-i məruf və nəhy-i münker ünsürü barədə söhbət etdik. Nəticə əld etmək üçün dediyimi sözləri xülasə şəkildə verəcək. 1. Biz yaxşılığa çağırıb pislikdən uzaqlaşdırma barəsində dedik ki, İslam baxımından yaxşılıq və pislik üçün müəyyən bir hədd yoxdur. İslamın bütün müsbət hədəfləri mərufa, yəni yaxşılığa Bütün mafi hədəfləri münkerə daxildir. Yaxşılığa çağırıb pislikdən uzaqlaşdırma, əmr çağırma və nəhy çəkindirmə adlanır. Lakin Quran-ı Kərimin özünə, hədislərə, İslam fikrində qəbul olunmuş dəlillərə və İslam tarixinə müraciət etsək, görərik ki, əmr və nəhy deyərkən məqsəd təkcə sözlə çağırma və çəkindirmə deyil. İslam hədəflərinin icrası üçün bütün qanuni vasitələrdən istifadə etməkdir. Yaxşılığa çağırıb pislikdən çəkindirmək məfhumunu tərcümə etmək istəsək, gərək deyək, İslam hədəflərinin həyata keçməsi üçün bütün qanuni vasitələrdən istifadə etmək lazımdır. Bir mətləbi də xülasə şəkildə arz etmək istəyirəm. Qeyd etdiyim kimi, əmrü bil məruf və nəhiyi münkər İslam sütunlarının əsas təlimlərindən biridir. Elə bir sütundur ki, İslam mətnlərinin aşkar dəlilinə və Peyğəmbər Əkrəmin söylədiklərinin əsasən bu sütunun məhvi İslamın bütün təlimlərinin məhvi deməkdir. Və əgər bu əsas qüvvədən düşsə, İslam əsl simasında qala bilməz. Bizim bu mövzuda araştırmamız nə səviyyədədir? Təəssürlər olsun ki, bu zəmində biz müsəlmanların araştırması uğurlu deyil. O baxımdan qənaət edici deyil ki, Birincisi İslamın bu mövzuya olan həssaslığı bizdə yoxdur. Yəni İslamın bu mövzuya verdiyi əhəmiyyəti dərk etməmişik. İkincisi isə dərk etdiyimiz dərəcədə əməl etməkdə də səhlənkarlıq etmişik. Peyğəmbər Əkrəm yaxşılığa çağırıb pislikdən çəkindirmək barəsində buyurmuşdur. Ey müsəlmanlar, siz bir-biriniz üçün qoruyucu və cavabdehsiniz. Bundan da aydın deyilmiş cümlə ola bilməz. İnsanlar müsəlman cəmiyyətlərini İslam təlimləri əsasında saxlamaq üçün qarşılıqlı məsuliyyət hiss etməlidirlər. Birincisi, bu ağır vəzifə çox diqqət istəyir. Yəni məlumatı olmayan hər bir insan və ya cəmiyyət bu vəzifəyə yaxşı əməl edə bilməz. Və ikincisi, bu vəzifə qüdrət, bacarıq və imkan tələb edir. Qüdrətə və düzə əsaslanmadan bu böyük məsuliyyəti yerinə yetirmək qeyri-mümkündür və biz bu mövzu üçün lazımi qüdrət, bacarıq və güc əldə etməmişik. Düzgün statistiqaya görə müsəlman cəmiyyəti 700 milyon nəfərə yaxındır. Necə deyə bilərsən ki, 700 milyon nəfər dünyada bir böyük qüdrət şəklində ortaya çıxa bilməz. Əgər belə bir cəmiyyət islami mənəviyyat və hədəflərinin ardınca getmək, İslam həmrəyliyini möhkəmlətmək, İslamın həmdərliyini gücləndəltmək və özünün İslam əlaqələrini bərqərar etmək üçün təşkilatlanma fikrinə düşsə, mümkün deyil ki, dünya onunla hesablaşmasın. Mümkün deyil ki, Amerika belə bir qüdrəti nəzərə almasın və onların ərazisini ardıcıl olaraq bombardıman etsin. Amma bir şərtlə ki, bu güc tək və dağılmış şəkildə yox, təşkilatlanmış qüdrət şəklində olsun. Dağılmış millətlər o millətdir ki, Həmişə aralarında təfriqə və ixtilaf salan səbəblər təbliğ olunur. Təəssüf ki, millətlərin əhəmiyyət vermədiyi cəhət öz mənəvi şəxsiyyətləridir. Bizim həmrəylik istiqamətində İslamın birliyi və yardım zəmnində fəaliyyətimiz çox aşağıdır. Bu mövzuda yığcam və xülasə ilə danışmaq istədiyimizdən arz edirik ki, əgər siz bizim bu sahədəki fəaliyyətimizi görmək istəsəniz, Əmir-ül-Məruf və nəhyez münker üzrə işlərimizə nəzər yetirin. Biz islama xidmət etmək adı ilə təbliğat məclisləri təşkil edirik. Bu təbliğat məclisləri üzərində bir yoxlama aparın. Görün ki, orada olan bütün təbliğatlar hansı əhdə və hansı məsələlər ətrafında aparılır. Bizim İslam həmrəyliyi, həmdərd olmaq və əmr-ül məruf və nəhyez münker sayəsində gördüyümüz işlərdən biri də nəşr edib yaydığımız İslam kitablarıdır. Hazırda bizim ölkədə ən çox nəşr olunan kitab İslami və dini kitablardır. Lakin bu kitabları araşdırın. Görün onların mənəvi dəyəri nə qədərdir. O kitabları yazanların dəyərini öyrənib görün ki, bu kitabın hədəfləri nədir? Nə cür müsəlmanlar üçün nəşr edilir? Yəni anlayın ki, bizim əmr-məruf və nəhyz-mənkərimiz hansı, hansı dərəcə və məqamdadır? Bu məsələ İslamın ictimai məsələləri arasında bizim fikrimizi ən çox məşğul etməli olan məsələlərdəndir və biz o məsələlərə başqa məsələlərdən daha çox əsaslıqla yanaşmalıyıq. Hansı məsələlər haqqında bundan çox narahat oluruq və həssaslıq göstəririk və hansı məsələlər barəsində ednasız qalırıq? Elə bizə bunu araşdıraq, o zaman bizim ictimai inkişaf və əmr-i məruf və nəhyiz münker barəsində olan səviyyəmiz aydınlaşar. Biz 14 əsr böyük mədəniyyətə malik olmuşuq və çox böyük mədəniyyətimiz olub. Onun 5-6 əsri ən parlaq dövrlərdən olub. Məhəmməd xatəm peyğəmbərim kitabının 1-ci cildində və Karnami İslam məqaləsində İslam mədəniyyətinin orijinallığı və bu mədəniyyətin yalnız və yalnız İslamdan qaynaqlandığı və dünya mədəniyyətlərinin ən mühüm cərgələrindən birində dayandığı sübut olub. Yəni 5 yaxud 3 ən böyük mədəniyyətdən biri İslam mədəniyyətidir. Bu yöndə bizim nə qədər həssaslığımız var. Mədəniyyət və keçmişimizin təbliğə yolunda nə qədər fəaliyyət göstərdik. Bizim cəvanlarımız xəyal edirlər ki, İslam yarandığı gündən bu günə qədər heç bir iş görməyib. Cəmaat fərdi şəkildə ardıcıl ona əməl edib və bunu Gənc dinəslə çatdırmaq işində səhlənkar olublar. Ümumi nəticəsi də bizim bu gün də olmamızdır. Biz hətta üç kitablarımızdan xəbərdar deyilik. Əgər bizdən soruşsalar ki, müsəlmanlar riyaziyyatda nə qədər yenilik ediblər, bilmirik. Bəzi Avropalılar bu sahədə öz xeyirlərinə bəzi sözlər deyiblər. Xoşbəxtlikdən mən alimlərimizdən bir neçəsini tanıyıram ki, bu sahədə çox yaxşı araşdırma ediblər. Bir sıra yüksək kəşflərə və yeniliklərə nail oldular və dəqiq sübut ediblər ki, Avropa dünyasının ixtira etdiyi, iddia olunan bir çox nəzəriyyələr əslində ilk dəfə İslam dünyasında irəli sürülmüşdür. Biz incə sənəd, fəlsəfə, fizika, kimya və öz tariximizin bir çox bölmələrində öz keçmişimizdən xəbərsizlik və kim olduğumuzu bilmirdik. Keçən axşam qəzetdə bir xəbər oxudum ki, Bizim düzgün inkişaf səviyyəmizi göstərir. Müqəddəs Məşədə gələn insanlar maraqlansalar və Müqəddəs Rəzəvi kitabxanasındakı Quran xəzinəsinə baxış etsələr, bilərlər ki, muzeyin bir qismi çox qiymətli xəttə malik olan 10-11 əsirlik Quranlardır və bu Quran xəzinəsi adlanır. O Quranların bəziləri incəsənət cəhətindən çox yüksək qiymətə malikdir və incə düzülüşünə görə çox gözəldir və mütəxəssislər onların biri haqqda deyir ki, bu gün onun üçün təxminən 5 milyon təmən qiymət qoyulub. O quranları kimlər yazıb? Onu yazanlar arasında və ya ona zərqər kimi bəzək işlər görənlər arasında iranlı da, türk, manqol, ərəb, hindili də var. Onu yazanlar müsəlman olub. Onları yaradan İslam ruhudur. Dünən axşam bir qəzetdə oxudum ki, bir quran kəşf olunub. Və bu gün ona təxminən 3 milyon tümən qiymət qoyurlar. Harada tapılıb? Lazımsız kağızlar olan sandığın içindən. Əl yazma quranları son 2-3 əsır uzunluq cəmaatın oxumağı üçün üzə çıxardılar. Bu vicarələr belə quranların dəyərini bilmirlər. Çıxarddılar ki, cəmaət oxuyub savab qazansın. Onları uşaqların və laqeyd insanların əlinə veriblər. Nəticədə köhnəlib və sonra onları darvazadan kənara çıxardı. Torpaq altında dəfn ediblər. Xoşbəxtlikdən onların əqidəsinə görə o kitabların bir çoxunu kiseyə yaxud sandığa qoyur və bir güşəyə atırlar və bəlkə də o quranları da bir gün basdırmaq istəyirlər. Hər halda bir kişi maraqlanıb gedib onları tapmışdı və guya onların arasında 1100 nüsxə nəfis quran tapılıb ki, onlardan biri 30 milyon riala yaxın qiyməti olan qurandır. Biz öz mədəniyyətimizə belə varislik edirik. Allahı and olsun, insan gözündən qan axıtsa azdır. Niyə bu millətin əmr-i məruf və nəhyz-i münker haqqında araşdırmaları bu qədər aşağı səviyyədədir? Yaxşılığa çağırıb pislikdən çəkindirmək, dərddə şəriklik, həmrəylik, həmkarlıq, yol yoldaşlığı, ağahlıq, qudret deməkdir. İslam ona görə bu prinsipi birinci gün bəyan etdi ki, fərdi din yox ictimai din olduğunu bildirsin. Bildirsin ki İslam ömürlərini ibadətqahlarda keçirən tərki dünya abidələrinin dini deyil. Lakin o tərki dünya abidələr bu gün mütəşəkkil olub həmdədlik və həmrəylik nümayiş etdirirlər. Bizim dinimiz isə ictimai yaşayış, həmkarlığ, birlik və həmrəllik dini olduğuna baxmayaraq təkliyə, tənhalığa, ayrılığa və təfriqiyə doğru gedir. Bu dəyərli göstərici ortaya qoyan dinimiz biz müsəlman millətini ağah etmək istəyir və bizi gələcəkdə rastlaşacağımız gizli olan hadisələri görməyə çağırır. İslam bizi zamanın bətnində gizlənən hadisələri görməyə çağırır. Halbuki biz öz zamanımızın vəziyyətindən xəbərsizik. İmam Sadiq 1300 il bundan qabaq buyurmuşdur. Öz zamanını dərk edən şəxsə şübhə üzümlətməz. Zamanın vəziyyətini bilən kəs öz işində səhv etməz. Yəni cemaat öz zamanlarından və öz günlərinin gizli vəziyyətindən xəbərsizdir. Yəni həmişə düşmənlərinə zərbə vurmaq əvəzinə elə bir iş görər ki, özünə zərbə vurar. Düşmənlə zərbə vurmaq əvəzinə özlərinə zərbə vururlar. Bu da bizim əsl işimiz. Əvvəlki çıxışlarda Əmir-ül-Məruf və nəhy ez-münkərin İslamda olan dəyərini dərk etdik və İmam Hüseyn qiyamını qiymətləndirən və bu qiyam vasitəsilə dəyər qazanan əmrül-məruf və nəhyyəz-münkəri başa düşdük. Bəs necə edək ki, dəyərli bir millət şəklində özümüzü tapa bilək, mötəbəllik qazanaq? Bu sualın cavabını Qurani-Məcid verir. Siz insanlar arasında yaradılmış ən yaxşı ümmətsiniz, amma bir şərtlə. Gərək əmrül-məruf və nəhyyəz-münkər edəsiniz. Özünə qiymət vermək istəyirsəmsə Allah peyğəmbərinə yanında dəyərlil olmaq istəyirsənsə bu prinsipə, yəni əmr-i məruf və nəhyz-i münkeri əməl etməklə Allah və peyğəmbər yanında qədir-qiymət əldə edir. Əgər dünya millətləri arasında dəyərlil olmaq istəyirsənsə, kimsənin sənin taleyini öz ixtiyarına alaraq sənin əvəzinə qərar çıxarmasını istəmirsənsə, əmr-i məruf və nəhyz-i münkerdir. Müslümanlarla həmdəy və həmdərdir. İslam qardaşlığı prinsipini yaşat. Cahillikdən, tənbəllikdən çəkin, laqeydliyi burax. Cahillik və tənbəllik nə üçündür? Cahillik onun üçündür ki, bir şeydən xəbərdar olmayasınız, başa düşməyənsiz, bilməyənsiz. Tənbəllik bunun üçündür ki, zəif olasınız, gücünüz olmasın. Biz burada əyləşib deyək, əmr-i məruf və nəhyz-i münqər ünsürü İmam Hüseynin qiyamında böyük bir amil idi ki, İmam Hüseynə hərəkət verdi və onu yerindən tərpətdir. İmam Hüseyn birinci dərəcəli əhəmiyyətə malikdir. İmam Hüseyn ibn Əlinin qiyamı yaşlılığa çağırıb pislikdən çəkindirməyə görə birinci dərəcəli əhəmiyyətə malikdir. Yəni onu öz təəliminin əsas prinsiplərindən bilir. Əgər bu əsas olmasaydı, başqa təəlimlər bir iş görə bilməzd. Bunlar düzdür, lakin biz nə edək? Görəsən biz həmişə tarixdən söhbət etməklə işimizi bitmiş hesab edəcəyik yoxsa keçmiş gələcək üçündür. Keçmiş və gələcək bir-birinə bağlansın. İmam Hüseyn qiyamından bu yöndə istifadə etmək və cemaata başa salmaq gərəkdir ki, görsünlər, nə edirlər, necə təbliğ edirlər, necə kitab yazırlar. Necə yazmalıyıq? Hansı məsələlər barəsində fikirləşmək lazımdır və hansı məsələlər barəsində əsaslığınız var? Baxaq görək Əli ibn Əbu Talib və Hüseyn ibn Əli Əsas məsələlərdə həssaslıq biruzə vermişlər ki, biz də o məsələlərə qarşı həssas olaq. Niyə onlar bəzi məsələlərdə həssaslıqlarını biruzə veriblər, biz isə tamamilə başqa məsələlərdə həssas olmuşuq. Bu cəhətdən çıxış edərək, müəyyən edək ki, pullarımızı necə xərcləyək. Bu cəhətdən çıxış edərək müəyyən edək ki, pullarımızı necə xərcləyək. Görəsən, bizim bu yöndə irəlləyişimiz varmı? Bəhə görək ki, öz xəyalımızla Allah yolunda etdiyimiz işlərin dəyəri varmı? Allah hamd olsun. Qorxuram ki, cahilliklə əmr-i məruf və nəhyz-i münker vasitəsilə islama vurduğunuz ziyan, əmr-i məruf və nəhyz-i münkeri tərk etmək yolu ilə vurduğumuz zeyandan daha çox olsun. Bütün nəşr edilən İslam kitablarının xeyrini və zərərini hesablayaq. Görək onların faydası daha çoxdur, yoxsa zərəri? İndiyə qədər Allahla yaxınlıq üçün İslam yolunda xərclədiyimiz pulları hesablayaq. Və baxaq ki, o pulların və xərclədiyimizin islama xeyri çoxdur, yoxsa zərəri. Quran-Kərim bir neçə yerdə açıq-aşkar Allah yolunda xərcləməyin iki üzr olduğunu bildirir. Buyurur: Mallarını Allah yolunda xərcləyənlər 7 sünbül verən bir toxuma bənzərlər ki, sünbüllərin hər birində 100 dənə vardır. İnfaqın, yəni Allah yolunda xərcləməyin bir növü haqqında deyilir ki, o şəxsi bir buğda dənəsi ilə müqayisə etmək olar. Buğda yerdən düzəlir və 7 sünbül düzəldir ki, hər sünbüldə 100 və hətta bundan da çoxdən olur. Allah istədiyi üçün onu qat-qat artırar. Yəni Allah yonda etdiyin infaqların bu qədər xeyr və bərəkəti var. Amma başqa bir infaq barəsində buyurur. Bu isə səmum adlı məsələdir ki, özlərindən zülm etmiş cəmiyyətin əkininin üzərinə sərir. Bir tarlanın üzərinə gəldiyi zaman onu xarab edir məhsulu məhv edər. Özümüzə dəyər vermək istəsək, qiymət əldə etmək istəsək, Allah və Peyğəmbərin yanında qiymətli olmaq istəsək və dünyada olan millətlər içərisində ehtiram qazanmaq istəsək, gərək bu prinsipi əmr-i məruf və nəhyz-i münkeri yaşadaq.